Ermənistanın Azərbaycan ordusunun vətən müharibəsində göstərdiyi şücaət nəticəsində cəbhədə düçar olduğu acınacaqlı məğlubiyyət bu ölkənin diplomatiya müstəfisində də əl qolunu bağlayıb. Hərb meydanında dərsini almadan əvvəl işğalçı ölkənin hərbi siyasi rəhbərliyi beynəlxalq təzyiq mexanizmlərinin işə salınmaması bir çox hallarda Dağlıq Qarabağ münaqişəsində beynəlxalq ictimaiyyət tərəfindən laqeyd yanaşma və ikili standartlardan ürəklənərək qondarma Dağlıq Qarabağı hətta danışıqlar masasına belə oturtmağa cəhd göstərirdi. Avqust ayında çəkilmiş bu foto qeyd etdiyimiz bütün amilləri nümayiş etdirir. Ermənistanın baş naziri Nikol Paşinyan Qarabağ separatçılarının başçısı Arayik Arutyunyanı qəbul edir və fonda Ermənistan bayrağı ilə yanaşı qondarma rejiminin bez parçası da asılıb. Bugün isə Arayik Arutyunyan növbət dəfə Nikol Paşinyanla görüşüb. Bugünkü mənzərə isə tamamilə fərqlidir. Artıq hətta Ermənistan baş nazirinin rəsmi qəbulunda belə qondarma Dağlıq Qarabağ bayrağı asmağa cəsarət edilmir. İki foto arasındakı fərq Azərbaycanın avqust ayından bu yana istər hərbi, istərsə də siyasi müstəvidə qazandığı tarixi qələbənin real mənzərəsini açıq şəkildə ortaya qoyur.